Ötən gün Paşinyan Ermənistanda hərbi vəziyyətin tətbiq olmasına ehtiyac yaranmadığını desə də, bugün parlamentdə məsələ gündəmə gətirilib və sərhəddə vəziyyətin inkişafına uyğun qərarın verilə biləcəyi istisna edilmir. Bu fikirləri konkret nöqtəzə açıqlamasında araşdırmacı jurnalist Asif Nərmanlı səsləndirib. O bildirib ki, hərbi vəziyyət elan olunarsa, növbədənkənar parlament seçkiləri təxirə salına bilər. Bu, seçki ilə bağlı risklər fonunda Paşinyan hakimiyyətinə sərf edir. 1. Hakim komanda hökuməti tək başına formalaşdıracaq, qədər səs toplamaya bilər. 2. Seçkidə qalib gəlsə də növbəti günlərdə ciddi ixtişaşlar gözlənilir. 3. Parlamentin formalaşması Rusiyanın istəyinə uyğun olmasa, hakimiyyətin devrilməsi üçün fərqli üsullar gündəmə gələ bilər. Asif Nərmanlı əlavə edib ki, Köçəryanın daşnaqlarla ittifak qurması bu kontekstdə təsadüfi deyil. Sərhəddə erməni diversiyasının artmasının və gərginliyin yüksəldilməsinin seçkiyə hesablanan hədəflərindən biri də budur. Hərbi vəziyyətlə bağlı qərarın parlament müxalifətinin də dəstəyi ilə də qəbul edilməsi ehtimalı alternativ variant kimi saxlanılır.